Qan Araz Əhmədov deyir ki, bu tərəvəzlərdən iceberg və Loloroso daha çox soyuq, yağla və sosla hazırlanan salatlarda istifadə olunur. Düzdür, biraz çətinlik çəkirik bunları əldə etmək üçün. Yerli tələbat daha çox. Mangolit var, batuvi var. Bunlar isti yeməkdə və qarnirlərdə istifadə olunur. Qiymətlər çox baha olur. Bizim çünki xaricdən gəlir bunlar. Romanodur, icebergdir. Bunlar çox baha olur bizə. Romanonun kilosu olur ardıca 12-13 manat arasında. Iceberg 6-7 manat arasında olur. Endivir daha bahadır. Yəni 14-17 manat arasında oynayır. Bu isə təbii ki, müştərilərə təklif olunan salatların da qiymətinə təsir edir. Çünki salatların bir porsunun qiyməti məhz içindəki ərzaqlara görə müəyyənləşdirilir. Sadaladığımız bu tərəvəzlər isə salatlara xüsusi dad verir. Eyni zamanda dekor kimi də mükəmməl görüntü yaradır. Bütün bunlarla yanaşı bu tərəvəzlərin faydaları əvəz olunmazdır.